insan, psixoloqlar da deyir bunu, mütəxəssislər də deyir, içindəki boşluğu hər hansı bir sevdiyi işlə doldura bilər. Ümumiyyətlə, insanı depressiyada çıxardan amillərdən biri deyil oldu, işdir. İş ən böyük əyləncədə Həzrət Əli deyirdi. Ümumiyyətlə, tələbi olaraq iki dənə şeyi nəzərə alırıq, daha doğrusu almalıyıq. Bir, öyrənmək, iki, əylənmək. Mən deyirəm ki, yaxşı müəllim o müəllimdir ki, əyləndirə-əyləndirə öyrətsin. Bu yüksək bacarıqda hər müəllimdə olmur. Bəzi müəllimlər var, dərsin əvvəlindən axırına qədər adam əzab çəkir. Adamda bir dənə təbəssüm də yoxdur, pozitiv əhval da yoxdur. Bəlkə də ömrü boyu bir dənə lətifə deməyib müəllim. Bəzi müəllimlərdə var əksinə, əyləndirə-əyləndirə öyrənirlər. İndi diqqət edin, necə olmalıdır? Hər hansı bir sahə, mən əgər tələbiyəmsə, mənim birinci vəzifəm öyrənməkdir. Mən tələbiyəm, istedadım var və hər hansı bir tələbə təşkilatçı da məni dəvət edir ki, gəl mənlə üzv ol. Mən gedirəm ora, görürəm mən heç nə öyrənmirəm. Sadəcə belə əyləncə var orada. Bəli, əylənmək var, nə bilim, demək, gülmək, danışmaq var, amma öyrətmir, bax, mən acam, mən tələbiyəm, mən özüm də tələbiyəm, indi, mən də acam, elə ömrümüzün axına qədər, öyrənirik, amma mən təksə əylənmək yox, mən dərs otağındayamsa, seminardayamsa, əsas öyrənmək istəyirəm, həm də əylənmək, təxminən deyərdim 80-in 20-yə, 70-in, məsələn, 30-a. İndi, əzizim, tələbə təşkilatıdır, çox gözəl, vacibdir, bəli vacibdir, amma onun mahiyyəti nədir? Bax, buna baxmalıyıq. O tələbə təşkilatının mahiyyəti, strukturu nədir? Tərifi nədir? Sadəcə dərsdən yayınan, dərsə meyli olmayan tələbələrin yığıncağı, şübhəsiz dərs oxumaq istəyən tələbə gəlib orada qala bilməyəcək. Ümumiyyətlə, o gün də yazmışdım səhifəmdə, xarakterləri düzgün olmayan insanlar bir arada bir yol gedə bilmirlər. Məsələn, xəsis adam, daha doğrusu fədakar adam, xəsis adamdan yol gedə bilməz. Xəsis adam bəlkə fədakar adamdan bir araya gələ bilər, o dözə bilər, amma bu birisi dözə bilmir. Dərsə meyilli adam, ac adam, dərsə etinasız, dərsdən qaçan adamla bir kollektivdə, bir təşkilatda bir araya gələ bilməyəcək. Bunlar orada oturmalıdırlar, saatlarla söhbət edilməyəcək. Ən gözəl model nədir tələbə təşkilatları üçün? Əgər bu tələbə təşkilatı universitetin nəzdində fəaliyyət göstərirsə, burada öyrətmə, elm rəngi, informasiya rəngi çox olmalıdır. Bəli, bu əyləncə ilə bərabər olmalıdır. Tələbə hiss eləməsin ki, mən bura qoşulanda vaxtım boş getdi. O hiss onda olmasın. Görə, burada gəldim, mən hər hansı bir intellektual adamla görüş keçirildi. Tələbə təşkilatları bunu eləyə bilərlər. Azərbaycanda maşallah intellektuallar çoxdur. Bütün sahədə. Əlbəttə, intellektual insan olmaq kifayət eləmir, ha? Mən sizə deyim, intellektual insan olub insanlara yuxarıdan aşağı baxmaq, onları təhqir etmək, onları aşağılamaq, onlara demək ki, siz hamınız savadsızsınız, bircə mənəm savaddır Azərbaycanda. Belə adamı heç o tələbə təşkilatına gətirmək lazım deyil. Təəssüflər olsun ki, belələri də var Azərbaycanda. Ehtiyac yoxdur. Bizim, maşallah, çoxlu təvazükar, səmimi, tələbələri sevən insanlar, öz övladı kimi sevən insanlar gəlməlidir, onlara nəsə öyrətməlidir, sual-cavab olmalıdır. O hiss eləməlidir ki, mən dərsdən fərqli bir məkanlayam, amma burada da öyrənirəm. Bax, əsas şərt budur məncə.